Çimərlik mövsümünün başlamasına bir neçə gün qalsa da çimərliklərə üst tutanlar kifayət qədərdir. Əməkdaşlarımız ictimai çimərlikdə olub, oradakı hazırlıq prosesini izləyiblər. Eyni zamanda Şuxov qəsəbəsi ərazisində illərdir fəaliyyətinə icazə verilməyən qanunsuz çimərliklərdən də görüntülərimiz var. Su biraz istedi. Kimi idman üçün, kimi səhər yeməyini dəniz kənarında yemək üçün, kimisə dənizə çimmək üçün üst tutub. Görüntülər Ayda İctimai Birliyi tərəfindən yaradılan şıx çimərliyindəndir. İkinci dəfə gəlib, amma bir gündən çimməyə başladıq. Sağ olsun bura təşkil eləyən, Allah canlarını sağ eləsin. Biz bugün ilk dəfədir sezonu açmışıq, hələ gəlməmişdik, ilk dəfədir gəlmişik, səhər-səhər zavtruka gəlmişdik. İsti deyil, amma qəşəng sərindir, çimmək olar, uşaqlar çimirlər. Dəniz mövsümünün açılmasına artıq bir həftədən daha az vaxt qalır. Lakin günlərdir ki, çimərliklərə üst tutanlar səhər saatlarından başlayaraq çimmək üçün dənizə gəlirlər. Paytaxt ərazisində fəaliyyət göstərən ictimai çimərliklərdə hazırlıqlar başa çatıb. Suyun temperaturu normaldır, dənizə girib çimmək olar. Ancaq buna baxmayaraq hələ ki, çimərlik mövsümü başlamayıb. Hazırda biz Ayda İctimai Birliyinin Şuxov ərazisindəki çimərliyindəyik. Burada da gələnlərin sayı kifayət qədərdir. Hazırlıqlar da demək olar ki, başa çatdırılıb və istirahətə gələnlər üçün hər cür şərait və imkan da yaradılıb. Vətəndaşların istirahətinin təşkili üçün çimərlik ərazilərinə kifayət qədər oturacaq qoyulub. Ərazi boyunca zibil konteynerləri və qutular quraşdırılıb. Ayda İctimai Birliyi tərəfindən yaradılan ictimai çimərliklərə giriş və digər xidmətlərdən istifadə hər olduğu kimi bu ildə ödənişsizdir. Əlbəttə ki, pulsuzdur. Amma buradakı Burada hər şey pulsuzdur. bəs şərait necədir? Şərait əla, super. Temperaturu. Hər şey əladır, yaxşıdır. Biz neçə ildir bu plaja gəlirik, pulsuzdur, çox da bəyənirəm, təmizdir, yaxşıdır, qəşəngdir. Ümumilikdə 6 yerdə fəaliyyət göstərən bu çimərliklər dənizkənarı ərazilərdə özəl istirahət mərkəzlərinə və çimərliklərə alternativ olaraq yaradılıb. İctimai çimərliklərə yanaşı qanunsuz fəaliyyət göstərən çimərliklərdə də canlanma hiss olunurdu. İllərdir qadağan olunmasına baxmayaraq insanlar istirahət üçün bu ərazilərdə üst tuturlar. Ətraf demək olar ki, zibillik içərisindədir. Dəniz də bu ərazidə çişlidir. Ancaq buna baxmayaraq Şuxov ərazisində illərdir qanunsuz fəaliyyət göstərən bu çimərliyə də gələnlərin sayı kifayət qədərdir. Təmizdir? Xeyr. Bəs niyə yaxşı getmirsiniz digər çimərliyə? Bura həm də qadağandır çimmək. Nəzarət də yox. Vallahi bilmirəm. İlk dəfədir bura gələm, ona görə. Təmizliyi görürsünüz burada? Görürəm. Həm güləşçilər, həm boksçular, həm judoçular bura gətirirlər tələbələrini. Təmizliyə də riayət olunsa, əlbəttə daha insanların axımı daha çox olacaq, sözsüz və insanlar daha gözəl, daha faydalı dincələ biləcəklər. Burada ümumiyyətlə çimməyə icazə var yoxsa? Demək, hələ onu gərək yenə deyirəm də fövqəladə hallar lazım laboratoriyası gərək sudan prob götürə. Bura illərdir götürülüb və burada ümumiyyətlə çimməyə icazə yoxdur bu ərazidə. Kim deyir onu? Yox, elə şey yoxdur əziz. Məlumat üçün bildirək ki, çimərlik mövsümü hər il iyunun 15-i açılır. Rəşad Vəkiloğlu, Nadir Cəlilov, Space xəbər.